Salam dostlar, hər birinizi xoş gördük. Mən uzun müddətdir, neçə aylardır kanalda görünmürəm. Bunun sırf obyektiv və subyektiv səbəbləri var. Yəni birincisi artıq həvəs yoxdur. Yəni çox adam yazır ki, mənə, nə bilim, Facebooka yazırlar, bəzən şərhlərdə yazırlar ki, çoxdandır görsənmirsən, nə bilim, bu baş verənlərlə bağlı şərh ver, neynə. Valla bilirsiniz necədir, sözün tam belə də səmimi sizlə danışım. O evləri köndələn yer tamaşasındakı Siyavuş deyir, qadası deyir, sənin o sındıra-sındıra oynamağıma görə mənim ömrüm dığdıqla keçməli deyil ki, dostlar, bilirsiniz artıq heç bir şeydə maraq qalmır. Birinci ölkənin ictimai-siyasi səhnəsində artıq hər şey bəllidir. Yəni boş-boşuna vaxt itkisidir kimi baxıram mən buna. İkincisi bildiyiniz kimi təhsillə bağlı məşğulam və ən başlıca səbəbi isə keçən ilin oktyabr ayında demək mən öz şirkətimi açdım. Luciano Legal Consulting and Analytics, yəni qlobal bir proyektdir. Düzdür, şirkət açdım, əvvəl çox maneələr yaratdılar, istədilər şirkətimi bloklayalar, belə filan. Yəni bunun səbəblərini Allah qoysa gələcəkdə, yaxın gələcəkdə sizə açıqlayacağam. Demək, nəysə, öz təpərimin hesabına, gücümün hesabına şirkətimi xoda saldım, işə saldım. Yəni hal-hazırda şirkətin PR, SMM kampaniyası ilə məşğulam və o məndən həmişəki video gözləyən, məndən o nə bilim maraqlı söhbətlər gözləyən, məndən umub küsən dostlar ki var. İndi hamımızdan, mənim də bu dəqiqə hamımızın köməyindən ehtiyacım var. Və bu videonun altında demək şirkətimin yeni kanalını açmışam. Hələlik ki cəmi 45 yox 53 min izləyicim var. 53 min izləyicimdən cəmisi 27 nəfərin, nə bilim, bəlkə bir 7-si o kanalı bəyənib ya bəyənməyib, o kanala abunə olub ya olmayıb. Hamınızdan xahiş edirəm, zəhmət olmasa, yəni borc dünyasıdır. Siz indi mənə öz borclarınızı qaytarın. Keçin o kanalı bəyənin, şərh yazın. Şərh bölümünün like düymələrinə vurun ki, YouTube-un alqoritmləri o kanalı böyütsün. İndi isə şirkətimlə bağlı dostlar, sizlə fikrimi paylaşmaq istəyirəm. Bir növ həm də PR-ın reklamını eləyirəm. Demək, şirkət nə ilə məşğuldur? İstənilən bir hüquqi məsələlərlə, miqrasiya məsələsindən tutmuş, İsveçrədə investisiyanın qoyulması, şirkətin açılması, oturum izninin alınması, yəni oturum izninin alınması kimsə yanlış anlamasın. Miqrasiya ilə, yəni siyasi sığınacaqla burada oturum izni almaq, sığınacaq almaq, yəni dəryada balıq sevdasıdır. Yəni bədii ədəbiyyatı danışıb burada nəsə almaq mümkün deyil. Amma biznes qrup, babat, yəni maliyyə yatırımı eləyib investisiya eləyənlər ki var. Hal-hazırda Körfəz müharibəsi ilə bağlı bu dəqiqə bir çox biznesmenlər, imkanlı adamlar istəyirlər ki, öz bizneslərini Dubaydan İsveçrəyə köçürələr. Bizə hal-hazırda müraciətlər olur. Yəni biz indi araşdırmalar aparırıq. Yəni bu sahədə sonra compliance, hüquqi müşayiət, nə bilim, Avropa İnsan Haqları Məhkəməsinə şikayət, Interpol, ekstradisiya, Avropanın istənilən ölkəsində. Çünki bizim yəni nümayəndəliklərimi bu dəqiqə yaradıram Avropanın bütün ölkələrində və Avropanın istənilən ölkəsində olan hər hansısa bir hüquqi yardım məsələsini buyurun müraciət eləyin lca.ch və e-mail adresimi də indi burada qoyacağam. E-mail adresim də var. Yəni kimin əgər hüquqi yardımdan ehtiyacı olarsa, yəni onun müraciət eləyəndə yəni etibarnamə verir. Eyni zamanda müqavilə bağlanılır və bəri başdan da deyim ki, dostlar, xeyriyyə lavıçkası bağlandı. Mən bundan sonra bir adamsın, bir addım havayı iş görən deyiləm. Çünki bilirsiniz necədir? O bir məsəl var, bir gülməli bir prikol var. Deyir, əgər 15 dəqiqə ən gecə kart masasının arxasında loxu tapa bilmədinsə, demək lox sənsən. Yəni mən baxıb görürəm ki, elə Vətən Millət Sakarya deyənlərin hamısı, yəni müxtəlif çirkli yollardan, yəni Allah yolu bizə qismət eləməsin, yəni oradan-buradan əlqap edirlər. Amma mənim bu cür imkanım, əlaqələrim, talantım, intellektim varsa, mən nəyə görə bunu kimlərinsə
o dığdıq, o sındıra-sındıra oynamağına sərf eləməliyəm. Demək, xidmətlərimiz hamısı pulludur, konsultasiya da pulludur. Mən təkcə, yəni öz millətimə, yəni öz dostlarıma, yaxınlarıma hansı güzəşt eləyə bilirəm? Demək, bu Avropada yaşayanlar bilirlər ki, vəkilə, hüquqşünasa, hüquq məsləhətxanasına müraciət eləyirsən ki, mənim belə problemim var. Onlar bir kəlmədə havayı söz danışmırlar. Onlar deyirlər ki, konsultasiya yazılın. Konsultasiyada kompüteri açan kimi bir saat, saat hesabı pulunu alırlar. Mənim yəni eləyə biləcəyim jest nədən ibarətdir? Mən o özümüzkilərdən, qabaqcadan konsultasiya yazıl falan demirəm. Yəni artıq bir neçə nəfər mənə müraciət eləyib. Onlara mənim ilk sözüm olub ki, nə sənədləriniz varsa e-mail adresimə göndərin. Sənədlərlə tanış olum, araşdırım və ondan sonra mən sizə deyə biləcəm ki, mən bu işi götürürəm, götürmürəm. Yəni sənədləri araşdırmaq, oxumaq, baxmaq, bu da hamısı vaxtdır. Yəni 3 saat, 5 saat ona vaxt gedir. Elə bunu hesaba vursan, elə bir dünya pul eləyir. Yəni bunu mən heç kimdən istəmirəm. Amma qalan bütün məsələlərlə bağlı buyurun müraciət eləyin. Yəni Luciano Legal sizin yəni xidmətinizdədir və o ki qaldı ölkənin ictimai siyasi məsələləri ilə bağlı, nə bilim başqa şeylərlə bağlı, nə vaxtsa boş vaxtım olacaqsa, nə vaxtsa bir hardasa bir baxıb görsəm ki, hə, mən buna 1 saat vaxt sərf eləyə bilərəm, 2 saat vaxt sərf eləyə bilərəm. Çünki bildiyiniz kimi YouTube-da video yayım eləmək, onu yayımlamaq özü də vaxt aparır. Nə bilim, cover fotosunu hazırlamalısan, onun description'ını hazırlamalısan, özün hazırlaşmalısan. Yəni, vaxt puldur, mənim vaxtım puldur və mən bildiyiniz kimi Facebook, bütün sosial şəbəkələrdə, hər yerdə adımı, familiyamı da orada dəyişmişəm. Çünki hər kəsə mən sözümü dedim ki, day bundan sonra məni boşu-boşuna narahat eləməyin. Yəni, sizin tanıdığınız Laçın Məmişov getdi manastıra. Manastırdadır. Mən isə Luciano Şirvaniyəm və bundan sonra yəni heç özümə lazım olmayan, marağım olmayan heç bir işə bir dəqiqədə vaxtımı sərf eləyə bilmərəm. Çünki ömrümün 50 ilin başqaları üçün yaşadım. Bundan sonraki 50 ilində Allah qoysa özüm üçün yaşamaq istəyirəm və eləyəcəm də. Sonra bir 20 ildə yəqin ki, nə bilim, təqaüddə zətdə bir hardasa Siciliyada falan da bir ev alıb, nə bilim, rəsm çəkməklə, kitab yazmaqla falanla məşğul olacaq. Belə-belə işlər dostlar, istədim elə bu məsələləri sizlə paylaşım, danışım. Yəni, suallar gəlir ki, sizin söhbətləriniz çox maraqlıdır, belədir falandır. Heç gördüyünüz kimi artıq Ukraynanın kanallarına da, Barvinenkada, Mikhail Katsin'də neçə dəfə dəvət ediblər. Yəni, vaxtımın olmamasından o kanallara da müsahibə verə bilməmişəm. Yəqin ki, bu yaxınlarda Barvinenko ilə bir müsahibə eləyəcəm və bu gün də olduqca yorğunam. Təsəvvür edin ki, bu gün 2 məhkəməyə aparıb bu işlədiyim işləri demək, birini bir məhkəməyə təqdim eləmişəm, o birini ali məhkəməyə təqdim eləmişəm və ondan əlavə hardasa bir neçə case var, onların üzərində işləyirəm və o qədər yoruldum ki, bu gün o qədər ora-bura qaçdım ki, təsəvvür eləyin, gördüm evə getməyə halım yoxdur. Fikirləşdim, oturum bir kafedə bir pivə içim. Pivəni mən düzdə içmirəm, xoşlamıram, amma ki, nəsə ürəyim istədi. Və eyni zamanda dedim, bir dənə baxdım, fikirləşdim ki, elə məqamı gəlib, bir dənə də video yayım eləyim. Bu videonu indi çəkirəm, az sonra kanalıma qoyacağam. Və yenə də deyirəm, bu videonun yəni izah bölümündə saytımın da linkini qoyuram, e-mail ünvanımı da qoyuram, yəni korporativ şirkətimin ünvanını. Və eyni zamanda şirkətimin YouTube kanalının da ünvanını qoyuram. İndi siz də bir dəfə öz məharətinizi göstərin. Həmişə məndən nə istəmişsinizsə, qa deyəndə ot vermişəm, qu deyəndə su vermişəm. İstədiyiniz məsələlərlə bağlı açıqlamalar vermişəm, araşdırmalarımı paylaşmışam. Bir də ki, indi durub deyirlər ki, ay nə bilim 90-cı ildə falan şeyiniz oldu, nə bilim bəhmən şeyiniz oldu. Əzizlərim, Azərbaycanın ən yeni tarixi ilə bağlı, ən dürüst, ən obyektiv, yəni video arxivi mən yaratmışam. Mənim bu Marka Film Production kanalımdır. Və gördüyünüz kimi, Allah rəhmət eləsin, rəhmətli Surət Hüseynov
heç kimə bu 30 il ərzində müsahibə verməmişdi. Onun da müsahibəsini aldım, yayımladım və gördüyünüz kimi ölkədə nə boyda partlayış verdi, tsunami yaratdı, bütün ölülər dirildi. Yəni bundan sonra o ən yeni tariximizlə, 90-cı illərdən bağlı danışılacaq mən hər şeyi danışmışam. Yəni oturub kimisə kayfı dombalanda durub mən yazmasın ki, falan şey haqqında da danış. Birincisi mən siz üçün tamada deyiləm, manus deyiləm. İkincisi də ki, day mən danışdığımı danışmışam. Kimə lazımsa, mənim bu kanalım, bu kanaldakı arxivim ən yeni tariximizin video salnaməsidir. Üçüncüsü, o günləri lentdə qarşıma çıxdı. O da ki, Sevindik Məmmədov, Allah ona kömək olub, xatirin çox istəyirəm. Amma bütün ölüləri dirildib, gətirib xəbər lentində tökürdü qabağımıza. Neçə dəfə ona yəni də etiraz eləmişəm ki, sən canın rədd elə də bunları. Bir video paylaşıb, Raman Baqdasaryanlı kimdir o erməni. Onun videosunu Qurban Məmmədov paylaşır, Surət Hüseynov belə oldu, Elçibəy elə oldu. Rəhmətliyin nəvələri artıq yəni yeni dünya düzəni qurulur, yeni dünya qurulur, yeni dünya xəritəsi olacaq. Yəni dünya xəritəsində böyük dəyişikliklər olacaq və dünya heç vaxt əvvəlki kimi olmayacaq. Biz oturub fikirləşməliyik ki, bu fırtınadan Azərbaycanı biz necə çıxaraq da, necə biz elə eləyək ki, dövlətçiliyimizi qoruyaq, saxlayaq. Yəni bir vətəndaş olaraq bu günündə Allaha şükür ölkə rəhbərliyinin xarici siyasətinə söhbət yoxdur da. Yəni icidin başın kəs haqqını yemə. Düzdür, ölkə daxilində bir çox problemlər var və ümid eləyirəm ki, onlara da əncam çəkiləcək. Yoxsa yəni bu yaxşılığa doğru getmir. Ölkə daxilində insanlarımızın bəli problemləri var, maddi problemləri var, məişət problemləri var. Mənə elə gəlir ki, dövlətimiz artıq, prezident buna artıq diqqətini yetirməlidir və eyni zamanda bir də sırağa gün bir qardaşla danışdım, uzun illər Türkiyədə yaşayıb, sonra Bakıya qayıdıb. Yəni biz istəyiriksə ki, ölkəmizi dəyişək, birinci növbədə özümüzü dəyişməliyik. Elə məsələ ondan götürək ki, siqareti çəkirsənsə, yəni küçəyə bunu tullamamalısan da. Mən elə vaxt olur ki, o siqaretin bıçokunu əlimdə aparıram, bir 50 metr, 100 metr zibil qabı tapana qədər. Yəni özümüz dəyişməsək, nə hakimiyyət nəyisə dəyişəcək, nə məmurlar nəyisə dəyişəcək, nə də heç bir islahatlar olmayacaq. Yəni bax, belə dostlar, istədim elə bu fikirlərimi sizinlə paylaşım. Yəni nə suallarınız olsa şərh bölümündə yazın, bu videoya like vurub paylaşın ki, kanal biraz hərəkətə gəlsin. Yəni suallarınıza da imkanım çatan qədər, vaxtım çatan qədər çalışacağım, cavab verim. Çünki vallahi bu dəqiqə o qədər yüklənmişəm ki, təsəvvür edin, normal yuxu yatmağa vaxtım yoxdur. İsveçrə bürokratiyası, iş, şirkət, saytım, ondan sonra Google Business Account, onun ardınca nə bilim təhsil və bir də ki, mənə olunan müraciətlər, o müqavilə bağladığım adamlar, onların demək işləri ilə məşğul oluram. Yəni təsəvvür edin ki, öz dilində yox da, ana dilində olmayan bir dildə, Amtdoç deyirlər də ona, kanselyarski, yəni bürokratik Alman dilində 10 səhifə, 15 səhifə, 20 səhifə, yəni şikayət yazmaq, nə bilim ondan sonra Azərbaycanca unutmuşam da, xədataystva hazırlamaq, sənədləri toplamaq, hamısı xeyli vaxt aparır və bundan əlavə özümə də bir vaxt ayırmalıyam, nə bilim, yeməyimə, nə bilim, istirahətimə, onlara heç bir şey, birinə vaxt qalmır, vallahi dostlar. Allah Azərbaycanımızı qorusun, özünüzdən müğayət olun. Yəni, paylaşmaq istədiyim bunlar idi dostlar. İstədim, yəni bir dəfəlik bütün məsələlərə aydınlıq gətirim ki, yəni məndən də əvvəlki kimi kanalda nə bilim belə aktivlik gözləməyin. Nə vaxt vaxtım olacaqsa onda, çünki dostlar, burada ev pulumu ödəməliyəm, tibbi sığortamı ödəməliyəm, vergimi ödəməliyəm. Yəni bunlar hamısı bilirsiniz, yəni İsveçrədə yaşayanlar gözəl başa düşürlər. Özü İsveçrədə ən çox, ən yüksək vergi yəni bizim kantondadır. Ən belə elə qazancımın hardasa 30%-nə yaxını kirə çıxır, gedir. Və ondan da əlavə bütün xərclərim filanım.
Belə işlər dostlar, başqa mən nə deyə bilərəm? O ki qaldı İran məsələsinə, nə bilim müharibə məsələsinə, nə məsələsinə İranla bağlı ingilis dilində demək, o şirkətimin kanalında, Luciano Şirvani kanalına keçə bilərsiniz. Orada ingilis dilində demək, video yayım eləmişəm. O bir proqram var, onu yükləsəz, qoy görüm onun adı nədir o proqramın? Language Reactor. Language Reactor proqramını kompüterinizə yükləsəz, yəni istənilən dili seçirsiniz oradan. İstənilən dildən sizin kompüterin ekranında, yəni YouTube-da orada subtitrlər göstərir. Yəni Language Reactor-ı yükləyin kanalıza. O ingilis dilində bir neçə ay bundan əvvəl paylaşdığım o İran gündəlikləri filmini, ingilis dilində olan filmi ona baxın. Belə işlər dostlar. Düzdür, yorğunam. Çox yüklənmişəm, amma çox çətindir və bəzi problemlər də var ki, yəni bir çox adamlar deyirlər ki, Avropada belə demokratiya var, Avropada belədir, elədir. Dostlar, Allah hamd olsun, hamısı yalandır. Avropa bürokratları biz miqrantları burada bilirsiniz necə görmək istəyirlər. Onların nə qədər ki, sən heç bir iş görmürsən, belə də yəni hansısa bir elitini də bir iş görmürsənsə, sən olarsın problemsiz bir adamsan. Yox, elə ki, gördülər ki, burada sən təhsili davam elətdirirsən, məsələn, magistratura oxuyursan, PhD eləyirsən, şirkət açmısan, hüquq şirkəti, onda sənə qarşı bütün repressiyalar başlayır. Yəni, bütün sistem işə düşür ki, səni dəli eləsinlər, sənin bütün hər şeyi bloklasınlar. Təsəvvür eləyin ki, dostlar, mən 2 illik təqaüd qazanmışdım özəl fonddan. 80.000 frank təqaüd ayırmışdılar da mənə. Yəni, rahat özüm üçün kayfla təhsilimi oxuyacaqdım. Ayda bir 3000-3500 də o təqaüddən pul gəlirdi mənə. Yəni, rahat tələsmədən, naqruskaya düşmədən şirkətimi quracaqdım. Bax, onu blokladılar, onu imkan vermədilər alım. Və şirkətimin işə düşməmək üçün hər şey elədilər. Nəyə görə? Yəni, Avropa rasistləri, bu rasizm, bunlar istəyirlər ki, miqrant tualet təmizləsin, miqrant maksimum burada pizza kuryeri olsun, taksi şoförü olsun, amma hüquqşünas olmasın. Nə olur olsun, hüquqşünas olmasın. Və bunu eləməyə çalışdılar, amma Allaha şükür Azərbaycan oğluyam. Yəni, tək başıma bütün sistemlə çırpışdım və bu gün də o işlərlə də bağlı bir neçə məhkəmə prosesim var, hamısını məhkəməyə vermişəm və buna tam əminəm ki, hamısından da küllü miqdarda kompensasiya alacağım, bütün mənə dəyən zərərin hamısını qəpiyinə kimi ödəyəcəklər. Çünki hər nə olmasa da burada məhkəmələrin müstəqilliyi var. Belə işlər dostlar, qayaqdan sağollaşıram, həmişəki kimi sağollaşa bilmirəm. Allah Azərbaycanımızı qorusun, Şamaxılılar demişkən, xeyib işiniz avam diləsin. Sağ olun.